Salamlar hər kəsə. Bugün sizə 3 həftə ərzində necə 4 kilo yarım arıxladım, onun barədə danışacağam. Instagramda mənə çoxlu suallar verirsiniz. O sualların hamısını bir-bir bugün cavablayacağam. İlk öncə başlayayım ki, necə kökəldim və nə qədər kökəldim. Ən az kilomdan, yəni ki, özümü rahat hiss etdiyim kilodan 6-7 kilo hardasa kökəlmişdim. Bu necə baş verdi? Avqustun əvvəlində rəfiqəm gəldi Bakıya və başladı qonaqlıqlar, daha sonra isə ad günüm, daha sonra isə Türkiyə səyahəti, oradan çıxdım, getdim Almaniyaya. Almaniyada da yəni yedim, içdim. Ona görə də yəni ki, kökəlmə baş verməyə bilməzdi. Ümumiyyətlə, mən səyahətlərdə qidalanmama diqqət eləmirəm. Yəni ki, səyahətin dadını çıxardıram, belə deyək. Yeməyi sevən bir insan kimi səyahətin dadı mənim üçün yeməklə çıxır. Etiraf edeyim. Daha sonra isə Bakıya qayıdandan sonra heç cür yenə də diqqət etməməyə başladım. 2 gün pəhriz tuturdumsa, 5 gün tutmurdum və bu çox, yəni ki, mümkün deyil belə şəkildə arıqlamaq. Heç bir motivasiyam yox idi və həvəsim yox idi. Mənə zülm kimi gəlirdi pəhriz saxlamaq və ona görə də İlk öncə qeyd edeyim ki, arıqlamaq istəyirsinizsə mütləq şəkildə motivasiya olmalıdır, həvəs olmalıdır, məqsəd olmalıdır qarşıda. Necə özümü ələ aldım? Noyabrın əvvəlindən özümü artıq ələ aldım. İlk öncə pilatesə başladım. Pilatesin hədər getməməyi üçün yediklərimə də diqqət etməyə başladım və ciddi şəkildə edirəm bunu və ümid edirəm ki, davamlı olacaq. İlk öncə qidalanma barədə danışmaq istəyirəm. Gündə bir dəfə normal qidalanıram. Səhər dərsində normal qidalanıram. Sadəcə olaraq məliqəki normadan biraz az yeyirəm səhərlər. Xlebçi, şor, üzərinə yaxud da pendir xlebçinin və yaxud da ki, nə bilim, istənilən bir şey yemək olar. Pendir, adi pendir də yemək olar, yağlılığına baxmadan və s. Bu sizi kökəltməyəcək mənim düşüncəmdə. Məni kökəltmir məsələn səhər yeməkləri. Günortalar isə evdə yəmsə, toyuq, balıq, dana əti və onu ayırmıram heç ümumiyyətlə, dana əti, qoyun əti və s. Sadəcə olaraq ət olmalıdır mütləq orada və yanında tərəvəz salatı. Çünki salat həm doydurur, məni ət də doydurur. Yəni ki, yanında salat olanda ümumiyyətlə doyuram və mədəmə siqnallar, beynimə siqnallar çatır ki, mən doymuşam. Yarpaq dolması 8-10 dənəni aşmamaqla, kələm dolması yesəm məsələn 2 ədəd yeyərəm. Kotlet yesəm çox yağlı və s. deyilsə bir ədəd yeyərəm, əgər çox yağlıdırsa yarım dənə yeyə bilərəm. Yəni ki, porsiyaları mütləq şəkildə idarə etmək lazımdır. Axşam isə ümumiyyətlə heç nə yemirəm. Yəni ki, axırıncı yeməyim mənim günorta olur. Və əslində bunu mütləq şəkildə qeyd etməliyəm ki, mən demirəm ki, siz də bunu edin və bu çox sağlam bir yoldur. Bu sadəcə olaraq mənim seçdiyim qidalanma tərzidir. Amma deyə bilmərəm, sağlamdır. Qeyd etdiyim kimi, axşam heç nə yemirəm. Ara yemək olaraq isə meyvəni çalışıram gündüzlər yeyim. Əgər yeyəcəmsə, ümumiyyətlə meyvəyə o qədər də marağım yoxdur. Amma ki, arada çay içirəm, qara əriklə. Bu mənim şəkər ehtiyatımı çox gözəl qarşılayır. Və yaxud da ki, xurma ilə. Mən əvvəl düşünürdüm ki, şokoladsız, yəni ki, biraz bacarmaram, maraqsız olar. Amma ki, indi heç tələb etmir orqanizmim şokoladı. Amma şokoladı olduğu kimi sevirəm, yəni ki, belə heç nə dəyişməyib. Lakin bu pəhriz boyu, mütləq bunu qeyd etməliyəm ki, mən nə çörək yeyirəm, yəni ki, nə xəmir yeyirəm, nə də ki, şəkər yeyirəm. Yəni ki, haradasa 20 gündür ki, mən şəkər, xəmir və çörək yemirəm. Belə deyək də, restoranlarda məsəl üçün hər hansı bir setlər sifariş eləyirik. Orada, nə bilim, qızarmış düşbərə ola bilər, gürzə ola bilər və s. Mən hər şey yeyəcəm, amma onlardan başqa. Belə bir seçim qarşısında qoyuram özümü və çalışıram ki, digər şeylərdən daha çox yiyim, nəinki xəmir. Kafelərdə nə ilə qidalanıram? Xüsusən də çalışıram ki, gündüzlər qidalanım, kafeyə getsəm belə. Kafedə məsəl üçün yaxşı porsiyalı, bilirsiniz ki, indi kafelərdə salat porsiyaları belə çox kaloridirlər və onların hamısını yemək çox kalori deməkdir. Lakin əgər mən çox böyük kalorili salatdırsa, məsəl üçün içərisində qızardılmış toyuq nuggetsləri var. Casual-da, yəni ki, casual kafesində bir kajun salatı var. Ən sevdiyim salatdır. Yəni ki, pəhrizə belə o salatdan yeyirəm və çox sevərək yeyirəm, çox doyuram ondan. Amma o salat çox böyük porsiyadadır. Qızardılmış toyuqlar, yəni heç də pəhrizə uyğun deyil.
Lakin mən onu necə eləyirəm? Salatın sadəcə olaraq 3-də 2-sini yeyirəm. 3-də 1-i qalır və bununla mənim vicdanım rahat olur. Deyəsən psixoloji məndə artıq arıqlama gedir ki, mən boş qabımı axıra kimi bitirmədim. Afərin mənə. Yəni ki, özümü biraz tərifləyirəm və ona görə də tam doyuma da getmir, amma həmçinin doyuram. Bu da ki, digər yeməklərdirsə, balaca porsiyası varsa hamısını yeyəcəm. Yəni ki, misal çəkə bilməyəcəm, amma ki, elə olur ki, sadəcə olaraq ət olur, yanında tərəvəz olur və s. Bunun hamısını yeyərəm. Qonaqlıqlarda və toylarda, bilirsiniz ki, qonaqlıqlar və toylar axşam saatlarında başlayır və əgər mənim pozmaq niyyətim yoxdursa, pozmaq istəmirəmsə, mənasız bir pozmaq gəlirsə mənə, mən çalışıram, məsəl üçün toyda pendir, zeytun, pomidor xiyar, yağlı, mayonezsiz toyuq salatı və s. Yəni ki, belə şeylərlə mədəmin başını alladıram. Su soruşursunuz ki, həmişə məndən nə qədər içirəm. Suyu əslində çox az içirəm və bu mənim çox böyük mənfilərimdən biridir. Məsəl üçün, bugün artıq saat 11-dir və mən hələ bir stəkan belə su içməmişəm. Çünki su tələb etmir bədənim. Əslində, suyu bədən öyrəşdikcə tələb eləyir. Yəni ki, nə qədər tez-tez içsəniz, özünüzü öyrəşdirsəniz, o qədər də bədəniniz tələb eləyəcək. Lakin mən gec-gec içdiyim üçün bədənim də tələb eləmir, heç su yadıma düşmür. İndi yadıma düşdü, durub gedib içəcəm. Heç olmasa 1,5-2 litr su içməlisiniz, əgər belə bir tələbiniz varsa. Mən özümü heç vaxt zorlamıram bu barədə, amma ki, məni gəlir ki, ehtiyac var, mütləq şəkildə ehtiyac var buna. Sizə bir dənə su məsləhət görə bilərəm ki, hansı ki, tutaq ki, dünən pozmusunuz, bugünləri istəyirsiniz ki, sizdən o pozduğunuz zəhərlər çıxsın. Detoks sudur, suya zəncəfil, nanə, limon qatırsınız, dadı da yaxşı olur və həmçində silik qovucudur. Və doğrudan da, yəni ki, gün ərzində suyun əvəzinə bunu içirsiniz. Mən çox xeyrini görmüşəm, eləmirəm bu aralar, amma ki, çox uzun müddət içdiyim olub. Pərhizimi pozduqda isə növbəti gün mütləq daha az yeyirəm, yəni ki, dünənkinin əvəzini bugün çıxıram. Ona görə də, məsəl üçün, dünən yiyib bugün artmışamsa, sabah bunu neytrallaşdıracam, stabilləşdirəcəm və növbəti gün elə bil ki, yenidən başlayıram və kilom ona görə də artmağına baxmayaraq, pozduqdan sonra artmağına baxmayaraq, növbəti həftədə yenidən azalmağa başlayır. Mənim trenerim Gülnar Vəliyevan dediyinə görə, yəni ki, o da belə dəstəkləyir ki, həftədə bir dəfə, yəni ki, bir yemək, yəni ki, bir dəfə, gündə bir dəfə, yəni ki, necə başa salıq? Həftədə bir dəfə bir öyün türklər demişkən, yəni ki, Azərbaycan dilində bilmirəm onu, bir öyün istədiyiniz yeməyi yiyə bilərsiniz, bədəni çaşdırırsınız bir növ. Mən adətən həftə sonları pozuram və elə bil ki, 5-ci gün pozuram, tutaq ki, 6-cı gün bunu stabilləşdirirəm, bazar günü yenidən başlayıram və yaxud da bazar günü poza bilərəm, 1-ci gün stabilləşdirirəm və belə də davam edir. Daha sonra isə Pilatesdən danışmaq istəyirəm. Pilatesə mən Ceyhun Vəliyevin fitness zalına gedirəm. Trenerim isə Günnar Vəliyevadır. Həftədə 3 dəfə 1-ci, 3-cü, 5-ci günlər Pilatesə gedirəm. Hər günün öz əzələsi var, yəni ki, məsəl üçün 1-ci gün qol, 3-cü gün qarın və 5-ci gün ən sevmədiyim ayaq günüdür. Yəni ki, ayaqları işləyirik. Məşq 1 saat davam eləyir. Doğrudan da çox gözəl bədən açılır. Əzələlər işləyir tam şəkildə. Yəni ki, mən düşünmürdüm ki, pilates bu qədər effektiv ola bilər. Yəni ki, aparat pilatesi deyil bu arada. Lakin elə bil ki, öz bədəninizin ağırlığı ilə işləyirsiniz və ən çətin ağırlıq da elə öz bədəninizi qaldırmaq, öz bədəninizlə işləməkdir. Pilatesdən sonra mütləq şəkildə minimum 15, maksimum elədiyim 25 dəqiqə olub ki, 6 sürəti ilə yürüyüş eləyirəm. Yəni ki, yeriyirəm sürətli şəkildə. Mənə elə gəlir ki, pəhrizim elə bundan ibarətdir. Yəni, daha artıq nəsə əlavə edə bilmərəm. Amma yenidən mütləq şəkildə bunu qeyd edeyim ki, bu mənim seçdiyim yoldur. Siz də öz düzgün yolunuzu tapsanız, daha asan kilolarınızı atacaqsınız və mütləq şəkildə məqsəd, motivasiya olmalıdır. Əgər həvəsiniz və s. niyə arıxladığınız, nə üçün bu suallar varsa, yəni ki, biraz çətin alınacaq. Amma əsas başlamaqdır. Özü də qidalanma və
idmanla bərabər başlayanda, kompleks şəkildə başlayanda ümumiyyətlə effektiv olur. Məndə hətta kilom 4 kilo yarım gedib, amma ki mən özümü hal-hazırda çox rahat kilomda hiss eləyirəm. Halbuki rahat kilom 62-61 budur. Amma ki indi mən 64 kiloyam. 64 kiloda olmağıma baxmayaraq özümü çox rahat kilomda hiss eləyirəm. Mənə gəlir ki bunda pilatesin rolu böyükdür. Daha sonra isə mənə bəzən şikayətlər gəlir ki, arıqlama prosesi getmir və s. Arıqlama prosesi getmirsə, dieta eləyirsinizsə, idmanla məşğulsunuzsa və buna baxmayaraq arıqlama prosesi getmirsə, deməli sizin sağlamlığınızda nəsə bir sıxıntı var. Bir neçə səbəbi ola bilər, amma əsaslardan ilk ikisini deyəcəm ki, birincisi ya siz arıqlayırsınız, lakin kilonuz azalmır, ölçüləriniz mütləq azalır, ona görə də ölçülərinizi mütləq şəkildə təhrizə idmana başlamamışdan qabaq götürün ki, sizə motivasiya olsun, yəni ki, arıqlama getdiyini görəsiniz. Bunu paltarlardan da bilmək olur əslində. İkinci bir səbəb isə sizin sağlamlığınızda, yəni ki, həkim yoxlamasından keçəcəyiniz bir problem var. Bu, yəni ki, gözünüz qorxmasın, hər bir problemin indi həlli var demək olar ki. Ona görə də əgər arıqlama getmirsə, özünüzü, orqanizminizi günahlandırmaq yerinə həkimə gedin, analizlər verin və nəticəyə əsasən biləcəksiniz ki, sizdə nə çatışmır, onu dərmanlarla, müalicə ilə düzəldəsiniz və ondan sonra arıqlama prosesi sizdə gedəcək. Və belə, ümid edirəm ki, suallarınızı cavabladım. Yəni ki, mənə Instagrama ən çox gələn sualların cavabları idi əslində bunlar. Əlavə hər hansı bir suallarınız varsa, aşağıda şərhlərdə qeyd edin, cavablamağa çalışacağım. Ümid edirəm ki, faydalı bir video oldu, sizi həvəsləndirən bir video oldu. Bu qədər, videonu bəyənsəniz, like nömrəsini sıxmağı unutmayın. Hələlik növbəti videolarda görüşənədək.